Azərbaycan Prezidenti İlham Əliyev 2020-ci il üçün yaşayış minimumu və ehtiyac meyarının həddi haqqında qanunları təsdiq edib. Azərtas xəbər verir ki, 2020-ci il üçün yaşayış minimumu ölkə üzrə 190 manat, əmək qabiliyyəti əhali üçün 201 manat, pensiyaçılar üçün 157 manat, uşaqlar üçün 170 manat məbləğində müəyyən olunub. Ünvanlı dövlət sosial yardımının təyin edilməsi məqsədi ilə 2020-ci il üçün ehtiyac meyarının həddi 160 manat məbləğində təsdiq edilib. Qanunlar 2020-ci ilin yanvarın 1-dən qüvvəyə minir.